Salam dəyərli izləyicilər, mətbəximizə xoş gəlmişsiniz. Bugün sizinlə kalsium mənbəyi, bol kəsmikli, super ləzzətli zapikanka hazırlayırıq. Çox gözəl reseptdir. Hamınıza videonun sona qədər diqqətlə izləyib sınamağı məsləhət görürüm. 90 qram, yəni təxminən 4 dolu xörək qaşığı manlı yarmasının üzərinə 200 ml-lik stəkanla 1 stəkan otaq temperaturunda və yaxud da bir balaca isinmiş süd əlavə edib 20-25 dəqiqə gözlədirik ki, manlı yarması südün içərisində açılsın, şişsin. 3 ədəd yumurtanın üzərinə 100 qram, yəni təxminən 4 dolu xörək qaşığı şəkər tozu, bir bağlama şəkərli vanil və bir çimdik duz əlavə edib 2-3 dəqiqə mikserlə çalırıq. Əlli qram yumuşalmış kərə yağı əlavə edib bir qədər də çalırıq. Altı yüz qram yağsız kəsmiyi əlavə edib çalmağa davam edirik. Biz alınma kəsmiyidən istifadə edirik, narındır. Əgər siz evdə hazırlanan dənəvər kəsmiyidən istifadə edirsinizsə, onu əvvəlcə əgər varsa blenderla xırdalayın, yoxdursa elə bu qaşıqla əzin. Bura süddə islanmış manlı yarmasını da qatırıq. Bura əvvəlcədən islatdığımız 50 qram kişmiş də əlavə edirik. Qəhvəyi və ağ kişmişdən istifadə edirik. Qəhvəyi kişmiş öz hazırladığımızdır. Hazırlama qaydasını sizinlə də paylaşmışıq. Maraqlananlar izləyə bilərlər. Videonun aşağı hissəsində linkini sizinlə paylaşacağım. Zapikankanı bişirəcəyimiz tavanı əvvəlcə kərə yağı ilə yağlayıb, üzərindən manlı yarması səpirik. Hazırladığımız qarışımı tavaya əlavə edirik. Əvvəlcədən isidilmiş 180 dərəcəli sobada hazır olana qədər, yəni üzəri qızarana qədər bişiririk. Sobalar müxtəlifdir. Bizim soba 1 saatda bişirir. Ola bilər ki, sizin sobada daha tez bişsin. Zapikanka bişdi, sobadan çıxartdıq. Sobada olanda görəcəksiniz ki, daha qabarıqdır. Çıxarandan sonra azacıq enəcək. Bu normaldır. Qəlibdən çıxardı, soyduruq, sonra kəsib sizə göstərəcək. Tam soydu. Üzərinə şəkər kirşanı səpib kəsirik. Çox ləzzətli şirniyyatdır. Əsas bol kalsiumludur. Bol kəsmikli. Uşaqlarınız əgər kəsmik yemirlərsə, onlara kəsmikli zapikanka hazırlayın. Sevə-sevə yiyəcəklər. Bilməyəcəklər ki, burada kəsmik var. Çox-çox ləzzətlidir. Kəsmik xoşlayanlar mütləq hazırlayın. Əgər hazırlamamışsınızsa bu vaxta qədər. Mən çox bəyənirəm zapikankanı. Ləzzətli olur. İstəsəniz içinə kişmiş qatmaya da bilərsiniz, zövqünüzdən asılı olaraq. Əgər çox şirin xoşlayansınızsa, bir
xörək qaşığı şəkər tozunu artıra bilərsiniz. Onun üstə üzərinə səpdiyiniz şəkər kirşanı da ona əlavə şirinlik verir. Bu qədər. Əgər videonu bəyəndinizsə, like etməyi unutmayın. Siz də hazırlayın. Şərhlərinizi gözləyəcəyəm. Hələlik.